Sabahtan itibaren ülkede Ramazan Bayramı ile alakadar 5 gün ardıcıl istirahat olacak. Bu sebepten de rayonlara üstanların sayı akşam saatlerinden itibaren artacak. Sərnişin sıklığını nəzər alaraq Respublikanın bütün avtovağzal kompleksleri güclendirilmiş iş rejiminde çalışacak. Sərnişinlerin rahat ve təhlükəsiz mənzil başına çatmaları için Respublikanın bütün avtovağzalları bayramda güclendirilmiş iş rejiminde çalışacak. Fasiləsiz ve təhlükəsiz sərnişin daşımanı həyata keçirməyə, yaranan sıxlığın karşısını almağa, eyni zamanda avtobusların qrafik uyğun hərəkətini təmin etməklə bağlı tapşırıqlar alıb. Qeyd edək ki, Bakı Beynəlxalq Avtovazal Kompleksinin ərazisində fəaliyyət göstərən monitoring mərkəzi vasitəsilə xəttə çıxan bütün avtobuslara real vaxt rejimdə izləmək mümkün olacaq. Xəttə əlbəttə ki, sərnişin sıxlığı nəzərə alınaraq əlavə nəqliyyat vasitələrinin buraxılması da təmin ediləcək. Bölgələrə üst tutanlar avtobuslarla yanaşı dəmir yol nəqliyyatından istifadəyə üstünlük verir. Artıq biletlərin əksəriyyəti satılıb. 10-14 aprel tarixlərində Bakı-Axsafa-Bakı istiqamətində əlavə 8 reis təyin edilib. Bakı-Qəbələ-Bakı istiqamətinə gəlincə isə bildiyiniz kimi bu istiqamətdə qatarlarımız adətən həftə sonları fəaliyyət göstərir. Bayram günlərində artan sərnişin tələbatını nəzərə alaraq 10-14 aprel tarixlərində qatarlarımız hər iki istiqamət üzrə hərəkətdə olacaqdır. O cümlədən bayram günlərində Abşeron dairəvi dəmiryolu xətti üzrə hərəkət edən qatarlarımız qeyri-iş günlərinin qrafikinə əsasən tənzimlənəcək və hərəkətdə olacaqlar. Fürsətdən istifadə edərək Baş Dövlət Yol Polis İdarəsi də əhaliyə müraciət edib. Sürücü və sərnişinlərdən bir sıra qaydalara ciddi əməl etmələri xahiş olunur. Yollarda xoşa gəlməz hallarla qarşılaşmamaq üçün yol nəqliyyat hadisələrinin baş verməməsi üçün yol hərəkəti qaydalarına ciddi şəkildə riayət etməlidirlər, sürət həddini aşmalı deyillər, istismar etdikləri nəqliyyat vasitələrinin texniki cəhətdən saz vəziyyətdə olmasından əmin olmalıdırlar və bildirmək istərdim ki, sükan arxasında əyləşən hər hansısa bir sürücü əgər Respublika əhəmiyyətli avtomobil yollarında özünü yorğun, əzgin hiss etdiyi zaman Baş Dövlət Yol Polis İdarəsinin stasionar postlarına müraciət edə bilərlər. Burada onların qısa müddətli istirahəti üçün şərait mövcuddur. Xatırladaq ki, bayramdan sonra ilk rəsmi iş günü aprelin 15-i olacaq.